Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail Prezidentinin sarayına terör hücumunun karşısını tək başına silahsız alan Azərbaycanlı gənc Cəlal Hüseynovdur. Oxu24.com ATV xəbərə istinadən məlumat verir ki, 9-cu sinifdən sonra təhsilini İsraildə davam etdirən Cəlal hərbi xidmətini də hazırda həmin ölkədə yerinə yetirir. İsrail Prezidenti sarayının mühafizəsini həyata keçirən Cəlal Hüseynov saraya hücum etmək istəyən terror qrupunu tək başına silahsız zərərsizləşdirməyi bacarıb. İsrail Prezidenti bir günün içində İsrailin qəhrəmanına çevrilmiş Cəlalı yetişdirən ana ilə görüşüb təşəkkür etmək istəyir. Qeyd edək ki, Nüşabə Əliyeva hazırda 3 saylı Asan Xidmət Mərkəzinin notariat bölməsində çalışır.